Paralelogram iki cüt paralel xəttdən ibarət hansı fiqurdur? Variantlara nəzər salaq. Variantlardan biri dördbucaqlıdır. Paralelogram bir dördbucaqlıdır. Dördbucaqlı dedikdə dörd tərəfi olan bir fiqur nəzərdə tutulur. Paralelogram hər zaman romb olmaya bilər. Romb elə bir dördbucaqlıdır ki, burada tərəflər bir-birinə paralel olmaqla yanaşı Həmçinin tərəfin uzunluqları da eynidir. Kvadrat elə bir romdur ki, bütün bucaqları 90 dərəcədir. Odur ki, burada paralelogramın dörd bucaqlı olduğunu deyə bilərik. Cavabı yoxlayaq. Kömək almaq yaxşı fikirdi. Burada yazılanların hər birini videonun əvvəlində izah etdik. Başqa bir nümunəyə baxaq. Süsən kainatı xilas etməlidir. O, müxtəlif mərhələlərdən keçmişdi. Son olaraq rombun tapılması adlı tapmacanı həll etməlidir. Sehrbaz ona deyir ki, onun kvadratı, dördbucaqlısı və paralelogramı var. Süsən bunlardan hansının romb olduğunu tapmalıdır. Süsən hansı fiquru seçməlidir? Kvadrat xüsusi bir rombdu. Rombun əks tərəfləri bir-birinə paraleldir. O 2 cüt paralel xətlərdən ibarətdir. Kvadratda da həmçinin 2 cüt paralel xətt var. Onun bütün bucaqları düz bucaqdır. Kvadrat rombdu. Bütün rombların 4 tərəfi var. Odur ki, bütün romblar dördbucaqlıdır. Lakin bütün dördbucaqlılar romb deyil. Tərəfləri bir-birinə paralel olmayan dördbucaqlıqlar da mövcuddur. Odur ki, bu cavabı seçmirik. Paraleloqram. Bütün romblar paraleloqramdır. Rombun 2 aksi tərəfi bir-birinə paraleldir. Lakin bütün paralelogramlar romb deyil. Kimsə sizə kvadrat versə, onun romb olduğunu deyə bilərsiz. Dördbucaqlı və ya paralelogram hər zaman romb olmaya bilər. Cavab doğrudur.